21 sentyabr tarixində 2014-cü il noyabr ayında Ermənistan-Azərbaycan cəbhə xəttində Ermənistan hərbi helikopterini vurmuş igid hərbi qulluqçu İlkin Muradovun toyu baş tutub. Toy mərasiminə İlkin Muradovun dəvəti ilə Aydın Mirzəzadə iştirak edib. Milli Məclisin deputatı Aydın Mirzəzadə toydan olan fotoşəkillərini Facebook hesabında paylaşıb. Xatırladaq ki, toy Neftçalar rayonu Xol Qaraqaşlı kəndində baş tutub. Ay, bu! İndi isə gəlin həmin kadrlara bir daha qayıdaq və erməni helikopterini vuran İlkin Muradovun görüntülərini ekranlara gətiririk. Ay, bura böyle ne sen olur? Vur, komandir, vur. Ay, bu burada, vur! Vur! Vur kamandı. Hoppa kaşa. Kaşa. Orxan Şirinli, Şot TV. Silah çıxar.